Bura Sabunçu rayonudur. Sabunçu rayonunun dəmir yol vağzalı. Gördüyünüz kimi Azərbaycanımızın gözü olan Xəzər dənizin növbəti qolunu Sabunçu rayonunun dəmir yol vağzalında yaratmaq niyyətindədir. Gözlənilən odur ki, qarşısı alınmazsa Xəzər dənizi niyyətini rahatlıqla həyata keçirəcək. Xəzər dənizinin bu niyyətindən narahat olan Sabunçu sakinlərinin şikayəti əsasında qeyd olunan ünvana yollandıq. Gördüyümüz bu mənzərə bizi dəhşətə gətirdi. Yağışlı hava şəraiti bir neçə gün də davam etsə, həqiqətən də vağzal və ətraf yaşayış evləri su altında qalmaq təhlükəsi ilə üzləşəcək. Sakinlərin dediyinə görə bu qara bulud bir neçə ildir ki, Sabunçunun üzərində dolanır. Aidiyyatı təşkilatlardan isə bu qara buludla maraqlanan belə yoxdur. Axşamınız xeyir olsun, əziz Ümid TV izləyiciləri. Biz bugün Sabunçudayıq. Sabunçu hər zamanki kimi sular altındadır, maraqlanan yoxdur. Bütün sakinlərin şikayətinə səbəb olub. Sabunçuda yaşayıram. Gördüyünüz kimi vəziyyət pisdir. Hər yer sudur, maraqlanan yoxdur. Sizin şikayətiniz olub mu? Yox, şikayət onu göz qabağındadır. Üzəri bir çıxı kərdənsələr görürlər də vəziyyəti. Çıxıb gəlib baxan yoxdur. Kimə deyək? Neçə ildir belə vəziyyətdədir? Elə mən burada olandan elə bu vəziyyətdədir. Hər il belədir. Yağış yağdı belədir. Baxan yoxdur. Xeyrət də gördüyünüz kimi. Nəticəsi yoxdur. Nəticəsi var idi. Dedilər kanalizasiya çəkiləcək, yaxşı olacaq. Ancaq nəticəsi yoxdur. Ayağımız suyun içindədir. Gedirik, kəlli ayağımız suyun içindədir. Yerin qalxmaq istəyirik, qalxanmırıq. Durara göl. 20 gün olar kanalizasiya sistemi çəkiblər, o da heç nə yoxdur. Gördüyünüz kimi. İçində gitmək, Gördüyünüz kimi maşınlar da sular altındadır. Hətta evlər belə sular altındadır. Maraqlanan yoxdur. Sakinlərin dediyinə görə heç kim maraqlanmır. Maşın baxsınlar orada. Buna bağlı deyə biləndə burada balıq tutmaq olar. Nə gündür, bu cəmaat nə gün çəkir? Buna bir çare lazım deyiləmək, əlis lazımdır. Bilməz axırı. Qara baxır bu müdüriyyət. Buna nə müraciət lazımdır olmaq? Uşaq açıda müraciət lazımdır. Göz qabağında olan şeylərdir bunlar. Nəqələt də deyir göz qabağındır. Nəqələt gözümüzə gəlir. Nəqələtimiz necə deyir. Bir olmaz. Kesib evimizə gedə bilmirik. Qalmışıq burada. Nəqələtimiz də olmuşsa bu qar yağır. Axşamımız xeyir olsun. Bizdə necədir? Bütün bərbatdır. Buna bir çarə qılmaq lazımdır. Bizim də uşaqlarımız məktəbə gedir, böyüklərimiz məktəbə. Bir olmaz axı. Göldür. Bura ya lotku ilə uşaqlarımız məktəbə gedir. Bir çarəsini tapmaq lazımdır. Maşallah bizdə də ki bütün dövlət tərəfindən hər bir şey dövlətimiz hər bir şey təşkil eləyir. Bir olmaz axı. Siz maşallah göstərəsiz, hər bir şey görəsiz. Keçmədən ötü gətirilir, lotku düzəltsinlər. Lotku ilə keçək gedək. Belə olmaz axırı. Əməkdaşımız Sevda Bəxtiyar qızı bir anlıq suya başvuraraq niyə şıltaqlıq etdiyinin səbəbini soruşmaq istədi. Lakin aidiyyatı təşkilatlarının müdaxiləsi üçün darıxan bu qorxunç su təhlükəsi az qala əməkdaşımızı da ağuşuna ala. Düşünürük ki, insanların bu mənzərədən haqlı narahatlığı və çəkdikləri əziyyət aidiyyatı qurumların məsul şəxslərini düşündürməlidir. İnanırıq ki, bu çəkilişdən sonra məsul şəxslər lazım olan tədbiri görəcəklər. Mövzunu diqqətdə saxlayacağıq. Sevda Bəxtiyar qızı, Müqabil Hüseynov, Ümid TV. We'll be right back.